New York'un Times Meydanı'nda öten ili yola salıp yeni ili karşılamak şehrin en sevimli enenelerinden biridir ve yerli sakinleri, eləcə də turistleri cəlb edir. Hər il minlərlə insan topun endirilməsini izləmək üçün Manhattan mərkəzindəki küçə şənliyinə gedir. New York'a 2024 tez gəlib, yəni top indirildiyi zaman işıqlandırılacaq rəqəmlər. Bu rəqəmlər miladdan bir neçə gün öncə Los Angeles'dan gətirilib. 5, 4, 3, 2, 1, Happy New Year! Rəqəmlər One Times Square göydələninin 25-ci mərtəbəsinə qaldırılmadan öncə insanlar gedib onu Times Meydanında görə biliblər. Biz 1907-ci ildən bəri Times Meydanında topu endiririk. Times Meydanında ilk yeni il şənliyi 1904-cü ildə keçirilib. Həmin zaman New York Times One Times Square'a köçmüşdü. Times Meydana ilk dəfə metro çəkilmişdi və Times Meydanının adı Long Acre Meydanından Times Meydana dəyişdirilmişdi. Son əsrin bir digər ənənəsi konfeti səpələməkdir. Ancaq bu ənənəyə biraz sehir də əlavə olunub. Şəhər əfsanəsinə əsasən arzunu konfeti parçasının üzərinə yazsan və kimsə onu tutsa, arzun gerçəkləşəcək. İnsanlar arzularını konfeti üzərinə ya Times Meydanında yaza, ya da bunu online edə bilərlər. Məncə kiminsə onu tutması əyləncəli ola bilərdi. Başqa kimsə onu tuta, oxuya ya da sonra yeni ilə daşıya bilər. Məncə bu çox gözəl fikirdir. Fernando Brooklyn'de yaşayır və yeni il gecəsi Times Meydanına gəlməyi sevir. Mən ötən il buradaydım. Mən çəkiliş edib YouTube kanalımda yayımlayırdım. Təcrübəsi olan iştirakçılar deyir ki, topun endirilməsini canlı izləmək istəyən insanlar Times Meydanında soğuk havada minlərlə insan, dünya boyu isə minlərlə insan tərəfindən izlənilən bu ikonik hadisəni yaxşı yerdən izləmək üçün gündüz 12-dən öncə gəlməlidirlər.